Nə güzel. Salam, etibarlı əllərdədir, narahat olmayın, gedə bilərsiniz. Amın bizim. Sana teşekkür ederim. Etibarlı əllərdədir, müəllimin adını. Ama sen güdənlərlə gəzmə. Çünkü ona göre hala tezdir. Sen işimi gör, gör sana halk kabul edin, sonra can güdən yoxu, mən güdənlə gəz. Hiç gəzdiniz sen. Salam, necəsiniz? Ben sana tövbəyəm. Salam açılırdı, əyləşin. Gəlin, əyləşin. Salam. Ayasta kalmayın. Nə dirdin sən, canım? Biziz necə? Ümumiyyətlə, pis payı demirəm, ümumiyyətlə deyirəm, mən bu show biznesin içində şaxı şax edən də onun vəziridir, biləsiniz, yəni həmişə. Belə lazımdır, çünki bizim mentalitetdə bizi, yox, söhbət deyil. Belə idi, hə? Ümumiyyətlə, belə lazımdır, 30 ildə oxuyuruq, mən gördüyümü də gördük, yəni bizdə sevirlər bu. Belə bir şan şöhrəti sevirlər. Mən şan şöhrəti çox sevməmişəm və ona görə oturmuşam yerimdə. Elə fikirləşmişəm ki, kimsə yada düşəcək, düşməyəcək, bilirsiniz necə? Belə lazımdır. Çünki indiki devirdə, mən yaşadığım devirdə bəlkə mən devirlərdə belə deyildi. Amma indiki show biznesə, hələ belə yaxşıdır. Sən kimin qızısan, kimin nəsli nəsli? Mən sənə sözü qüvvəti bir söz deyib, əziz mənim hüquqşünasım. Bilirsən, Naibə, demək istəyirəm ki, mənim rəhmətli Gülağın yadıma düşür, qonşumuz idi, mən 40 pləkəndə, onlar böyük pləkən qutarı keçirsən, yolun o tərəfi, Nərimanov ikən böyründə, bizim gözəl bina Navastroyka biz deyirik o vaxtı. Yox, Pastroyka deyirik o vaxtı, Navastroyka indi çıxdı. Gülağa düşür pləkənlər, Allah haqqı, bu işıq haqqı. Gülağa Məhmədov, xalq artısı, onun mahnılarını mən sevə-sevə ifa eləmişəm, nə demək istəyirəm? Sadəcə, şey, rəhmətli, getdi rəhmətli, aktor, neydi? Xan kinosunda da oynayıb, nə kinosunda? Fuad Poladov, Allah haqqı, bax, tema əzbəri, düşək-düşək, deyirəm, ola bu, başına da gəlib bunu, danışır, sən demək tema əzbəri beynində. Gedib, rejissor... Heç biri Can Günəndən gəzmir. Yox, ikinci, üçüncü Şəfiqə... O vaxt müğənnilərdən kim olub Can Günəndən gəzər? Heç biri gəzməyib. Zeynəb xanlar Can Günənsiz gəzib. O bu da Zeynəb, o bu da Zeynəb, Allah haqqı. Bəlikət haqqı, atlamışsın, çıb gedib evə. Damda oturub çay çizdi, deyib, hə, deyib, villam damdı, deyib. Damda oturub çay çizdi, Allah haqqı. Zeynəb xanım gildə. Yəni, Zeynəb Adiyev. Sonra, nə bilim, Razı Şükürov, atası, rəhmətli Razının atası, sahib Şükürov. Yəni, mən demək istəyirəm ki... Mən sizə razıyam. Yox, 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 bunlar efirdə idi, bir dənə efir astı və bir dənə idi. Yəni, bunlar heç vaxt xalqdan seçilmir. Yaxşı, oğlandan soruşaq ki, siz niyə belə bu şəkildə gəzirsiniz, belə davranırsınız, məsələn? Bəzi tədbirlər doğur ki, biz belə gedirik. Çünki canından qorxur, çünki indiki zamanında həmişə damlıdır, başa düşürsünüz məni. Sən imkanın hansı vəziyyətdədir? Normal. Yəni ki, imkanın yaxşıdır sən, kim maliyyəşdirir səni? Özüm maliyyəşdirir. Atan harada işləyir sənin? İşləyirlərdi, indi mən onu deyəmirəm, amma xüsusən. Yox, bu pulundan qorxur. Bu pulundan qorxur, canından yox, pulundan qorxur. Can güdənlərlə gəlir. Özünü kimdən qoruyur? Kimdən qoruyur? Pulunu qoruyur, pulunu. Atan biznesmendir. Belə orta təbəqədə, yəni siz deyən... Valla, atan bəlkə də can güdənləri yoxdur. Yəni, sən də onun işinlə məşğulsansan mı? Ona köməksən mi? Xeyr, mən öz işinlə məşğulam. Necə saxlayırsan? Öz işinlə. Bəli. Necə saxlayırsan? Böyük komandamız var, təzə başlamışıq inşallah. Oxumağa. Bəli. İnşallah xeyirli olsun. Çox sağ olun. Mahnılarınız var YouTube-da və yaxud da yoxsa birinci efirinizdir? Xeyr, YouTube-da mahnılarımız var, kliplərimiz var Dubai-da. Yəni baxıb siz də düşünürsünüz, bu ordunu daha da çoxaldacaqsınız siz, can güdənləri? Yoxsa kifayətdir bu qədər? Hansı tərzi seçmişsiniz, hansı tərzlə ifa edirsiniz? Estrada. Estrada. Baxış sayın çoxdur yəqin ki. Təzə başlamış Naidə xanım. Təzə başlamışsan uğurlar arzu edir. Musiqi təhsilin var. Bəli, mən xalq artısı Gülyaz xanımdan dərs alıram, Gülyaz Məhmədova. Onda məktəbiniz var, uğurlar. Böyük sənətkardan dərs alırsınızsa, sizin gələcəyiniz gözəl olacaq. İnşallah, uğurlar arzu edirik sizə. Çox problem yoxdur heç. Mənə bax, bəlkə bir şey oxuyasam bizə akapella. İndi oxuya bilməyəcəm onu. İndi oxuya bilməyəcəm. Ürək nə istəyirsə bilir. Can güdəndən gələn indi oxuyab, sən oxuyasan. Gəlmirsən də meydan bu şeytan. Dur ayaqa görəcək. Çıxdırım birinci verir. Gələn səbəcək. Arxayan dörəsən. Mən birinci oturum. Mənim oturum orada.
Bax sən bizə sənət mədəm. Konservatoriya, konservatoriya. Hə də? Konservatoriya.